İlçənin istintaq tədbirləri nəticəsində iki şəxsin qanunsuz əməlləri ifşa edilib. İstintaqla müəyyən olunub ki, partlayış taxta materiallarının emalı zamanı yaranmış taxta tozunun və kimyəvi tərkibli materialların buxar qarışığının təmizlənməməsi səbəbindən minimum konsentrasiya limitinin aşılması nəticəsində baş verib. Cinayət işinin istintaqı zamanı Bakı Ağac Emalı Açık Səhmdar Cəmiyyətinin səhmdarı və faktiki sahiblik edən vəzifəli şəxs Tağı İbrahimov. Eləcə də ASC-ni faktiki olaraq idarə edən Toğrul Rızayev cinayət məsuliyyətinə cəlb olunmuşdur. İş üzrə Tağı İbrahimov Cinayət Məcəlləsinin 314.3-cü qoğrulduğu rəzayətsə cinayət məcəlləsinin 225.3-cü maddəsi ilə təxirəldilən şəxs qismində cəlb olunmuş və istintaq orqanının vəsaitəti ibtidai araşdırmaya prokuror rəhbərliyi həyata keçirən prokurorun təqdimatı əsasında məhkəmənin qərarı ilə hər iki təxirəldilən şəxs barəsində həbs qət imkan tədbiri seçilib. İstintaqın gedişatı və nəticələri barədə əlavə məlumat veriləcək.